Azərbaycanın Pakistandakı səfirliyi İslamabad şəhərində ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunan sərgi və konsert proqramı təşkil edib. Tədbirdə Pakistanın müdafiə istehsalı üzrə federal naziri Məhəmməd İsrar Tarin, dövlətlər və sərhəd regionları üzrə federal naziri Məhəmməd Talha Mahmud, digər rəhbər şəxslər, senatorlar, səfirlər, iş adamları, ictimaiyyət və media nümayəndələri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndərin zəngin həyat və fəaliyyətinin müxtəlif dövrlərini, habelə Pakistana rəsmi səfərini əks etdirən fotolardan ibarət sərgiyə baxıblar. Tədbirin açılışında çıxış edən ölkəmizin Pakistandakı səfiri Xəzər Fərhadov, müasir Azərbaycan tarixinin, ölkəmizin inkişafının ümummilli lider Heydər Əliyevin adı ilə bağlı olduğunu vurğulayaraq, görkəmli dövlət xadiminin səyləri nəticəsində Azərbaycanın olduqca ağır siyasi, sosial-iqtisadi durumdan çıxdığını, müstəqilliyimizin qorunub saxlanıldığını, ölkə həyatının bütün sahələrində tərəqqiyə nail olduğunu bildirib. Azərbaycan-Pakistan münasibətlərindən danışan səfir Xəzər Fərhadov bu əlaqələrin inkişafının təməlinin Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulduğunu bildirib. Bu xüsusda ümummilli liderin 1996-cı ildə Pakistana rəsmi səfəri xatırladılıb. Qeyd olunub ki, əsası Heydər Əliyev tərəfindən qoyulmuş Azərbaycan-Pakistan münasibətlərinə Prezident İlham Əliyev tərəfindən də xüsusi diqqət yetirilir. Tədbir zamanı dahi siyasətçinin həyatının müxtəlif dövrlərindən, dövlətçilik fəaliyyətindən bəhs edən videoçaqlar nümayiş olunub. Sonda Azərbaycan musiqilərinin ifasında xalq mahnılarımız və muğamlarımızdan ibarət konsert proqramı təqdim olunub.